Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləcilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində əla bir həyət evimizi təqdim edirik. Hörmətli izləyicilər, evimiz Masazırın girişinə yaxın bir ərazidədir. Biz indi keçdiyiv evin həyətinə. Gördüyünüz bu bu hissədə maşın üçün yer nəzərdə tutulub. Evin həyətində besetqa yeridir. Bu bu hissədə besetqasıdır. Geniş həyəti var. Ev ümumi 2 sot yarım torpaqda tikilibdi. Sənədi kupçadır, tam mülkiyyətdir. Geniş həyəti var. Əziz izləcilər, bax bu hissədə besetqasıdır, besetqanın döşəməsi isti polla yığılıbdır. Videomuza keçməzdən əvvəl kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videoları izləyə biləsiniz. Hörmətli izləcilər, evimizin qiyməti ilə bağlı irəliləyən dəqiqələrdə biz sizin nəzərinizə çatdıracağıq. Evin xarici görünüşüdür. Evin hər bir tərəfindən 1 metr məsafə nəzərdə tutulubdur. Dörd bir tərəfindən rahat şəkildə keçmək mümkündür. Evə həyətan sahəsinin təmiri tamamlanma mərhələləri gedir. Yaxın günlərdə təmir olunub təhvil veriləcək. Geniş həyəti var. Bu bu hissədə gördüyünüz hissədə həyətinin su kranlarının xətti çəkilibdi. İndi biz keçirik evin daxilinə, otaqlarla tanış olaq. Buyuruq bizəyə bilərsiniz. Hörmətinizə görə biz evin giriş dəhlizindəyik geniş təhlizi var. Evin birinci mərtəbəsi, döşəməsi bütöv istıpolla yığılıbdır. Dəhlizin girişindən sağda sanuzumuz yerləşir. Döşəməsi istıpolla yığılıb. Mərtəbə arası monolit betondur, tam cüt daşlarla tikilibdir. Otaqlar geniş və işıqlıdır, hər bir otağına günəş şüası tam rahatlıqla düşür. İkinci mərtəbəyə çıxan pilləkənmizdir. Papa Jordi villasıda kolektor sistemidir. 1-ci mərtəbənin döşəməsinin kolektor sistemidir. Dəhlizin girişindən solda qonaq otağımızdır. Evin tikincisi təmir zamanı keyfiyyətli materiallardan istifadə olunubdu. Gördüyünüz kimi geniş qonaq otağıdır. Gözəl bir dizaynlama işidir. Burda isə mətbəximiz yerləşir. Geniş mətbəxi var. Evin arxa hissəsinə keçmək üçün əlavə yen də nəzərinizə çatdıraq ki, 1 metr məsafəsi var. Üf şəxsi özü üçün tikilib, satış məqsədi ilə tikilməyibdi. İndi isə çıxaq ikinci mərtəbəyə, otaqlarla tanış olaq. İkinci mərtəbəmizdə dəhlizdir. Dəhlizin girişindən sonra bir-biri otağımızı nəzərə tuturuq. Hörmətli izləyicilər, hər bir otağını günəş şüası Tam rahat davranışır, heç bir maneə otaqların qarşısını kəsmir. Evin divar kağızları vurulubdur. Son tamamlanma tarixidir. Qiyməti 77.000 manata deyilir. Real alıcıya qiymətdə endirim olacaq. Bu isə 3-cü yataq otağımızdır. Kombi xətti çəkilibdir. Çin zəmərtəbədə yerləşən salonumuz döşəməsi isti polla yığılıb. Burda isə üçüncü bir yataq otağımızdır. Otaqlar genişdir, işıqlıdır. Tam cüt daşla tikilib, mərtəbə arası monolit betondur. Hörmətli izləyicilər, bax bu gördüyünüz bu hissədə əlavə bir otaq da burdadır. Qran istəsəz otaq kimi də və yaxud kladovka kimi istifadə etmək mümkündür. Ən əsası odur, videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olucaq, hər bir yeni videolarımızı görə biləsiniz. Telefon nömrəmizi xatırladaq: 070 560 48 40. Bəhramın əmlak agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.